Salam dostlar, yeni videoma xoş gəlmisiniz. Bu videomda sizlərə dünyanın ən qorxunç 5 həbsxanası haqqında məlumat verəcəm. Kanala dəstək üçün videonu bəyənib abunə olmağı unutmayın. Karandiru həbsxanasında 102 məhkumun dəhşətverici şəkildə öldürülməsi dünya tarixinin ən qanlı üsyanı olaraq qeydlərə keçmişdir. Məhkumlar ya rəqib şəbəkəsinin üzvləri tərəfindən öldürülür, ya da həbsxanada qol gəzən xəstəliklərdən ölürlər. Hər 5 məhkumdan biri ilk 6 ay ərzində AIDS xəstəliyinə tutulur. Məhkumlara tualetdən istifadə qadağan edilib. Məhkumlar tualet məqsədi ilə su şüşələrindən istifadə edirlər. Həyat şəraitinə etiraz etmək istəyən 10 məhkumun ağzını iynə ilə tikiblər. Braziliya xalqı günahkarların yaxşı vaxt keçirməsini deyil, cəzasını çəkməsini istəyir. 25 min məhkumun 15 min nəfərlik bir sahədə tutulduğu həbsxanada rüşvət düşkünü gözətçilər zəngin məhkumlara daha uyğun və geniş şərait yaradırlar. Həbsxanada 150 məhkum başına düşən gözətçi sayı yalnız bir nəfərdir. Avtomat, tüfəngdən tapancaya qədər hər cür silah məhkumlarda mövcuddur. 1994-cü ilin yanvar ayında çıxan bir qarşıdurmada 100-dən çox məhkum öldürüldü. 2005-ci ildəki başqa bir qarşıdurmada 196 məhkum öldürüldü. Avropadakı az sayda qapalı tipli cəza evlərindən biri olan La Santé-də məhkumlar yalnız 4 saat gün işığı görə bilirlər. Gözətçilər də dəhşətli şəkildə mərhəmətsizdirlər. Həbsxanada ağciyər xəstəliyi rütubətli şəraitə görə ən tez yoluxan xəstəlikdir. Təcrid edilən məhkumlar susuzluqdan ölür. Dünya həbsxanalarında ildə ortalama 24 məhkum intihar edərkən La Santé-də bu sayı 124 nəfərdir. Məhkumların ən çox seçdiyi intihar üsulu isə təmizlik anbarından oğurladıkları yuyucu və sıçan dərmanlarını içməkdir. Cinayət işlənməyən bir həftənin olmadığı bu həbsxanada bir il ərzində 1000-dən çox bıçaqlanma hadisəsi baş verir. Həbsxananın içində hər cür silaha rast gəlinir. Hər məhkumun birdən çox silahının olması isə mafiya filmlərini xatırladır. Çıxan qanlı hadisələrə xüsusi olaraq öyrədilmiş və təchiz edilmiş SWAT qrupları müdaxilə edir. Hər həftə hücrələrdə silah axtarışı keçirilir və ələ keçirilən silahlar məhv edilir. Buna baxmayaraq, məhkumların necə yenidən silah tədarük etdiyi və həbsxanaya silahları necə rahatca gətirdiyi bilinmir. Məhkumlar xüsusi təlimdən keçirilmiş 2000-ə yaxın personal tərəfindən nəzarət altında saxlanılır. 2006-cı ilin fevral ayında həbsxanaya necə soxulduğu hələ də bilinməyən hərbi tipli silahların istifadə edildiyi bir qarşıdurmada 22 polis və 56 məhkum öldürüldü. Qanlı qarşıdurma 1800 məhkumun hücrə cəzası alması ilə yekunlaşdı. Bu hadisədən yalnız 4 ay sonra iftilik üzündən çıxan qarşıdurmada isə 500 məhkum yaralanır. Həbsxanada at oynadan sıçanlar, yosun tutmuş divarlar adi bir şeyə çevrilib. Bəli dostlar, bu videomda da sizlərə dünyanın ən qorxunç 5 həbsxanası haqqında məlumatlandırdım. Kanala dəstək üçün videonu bəyənib abunə olmağı unutmayın. Hələlik yeni videomda görüşənədək.